White Star Cleaning beynəlxalq təmizlik şəbəkəsidir. Buna görə də Azərbaycandakı filialımızda əməkdaşlarımız üçün hər ay peşəkar təlimlər və ixtisas artırma proqramları keçirilir. Bizim təlimlər yalnız peşəkar mütəxəssislər tərəfindən keçirilir. Təlimlər zamanı əməkdaşlarımız təmizlik texnologiyaları və avadanlıqlardan düzgün istifadə qaydaları ilə yanaşı, etik və estetik davranış, müştəri məmnuniyyəti, peşəkar ünsiyyət, komanda işi və psixoloji hazırlıq mövzularında da bilik və bacarıqlarını inkişaf etdirirlər. Baş menecerlərimiz və rəhbər heyətimiz əməkdaşlarımızın hər bir müştəri ilə nəzakətli, məsuliyyətli və yüksək xidmət standartlarına uyğun davranmasına xüsusi diqqət yetirirlər. Məqsədimiz hər sifarişi peşəkar səviyyədə və müştəri məmnuniyyəti ilə başa çatdırmaqdır. Bugün şirkətimiz növbəti təlim proqramını və müasir avadanlıqlarımızın təqdimatını uğurla həyata keçirdi. İndi isə həmin təlimdən və nümayişdən görüntüləri sizə təqdim edirik. Şirkətimiz aşağıdakı xidmətləri təqdim edir: fasadların peşəkar yuyulması, divarların və müxtəlif səthlərin kimyəvi təmizlənməsi, avtomobillərin kimyəvi təmizlənməsi, evlərin, mənzillərin, villaların və bağ evlərinin təmizlənməsi, ofislərin, biznes mərkəzlərinin, klinikaların, restoranların, otellərin, ticarət mərkəzlərinin və digər obyektlərin peşəkar təmizlənməsi. Təmizliyinizi etibarlı və peşəkar komandaya həvalə edin. Həyat təmizlikdən başlayır. White Star Cleaning beynəlxalq standartlara uyğundur. Şirkətimiz ISO 9001, ISO 14001 və ISO 45001 sertifikatlarına malikdir. White Star Cleaning beynəlxalq təmizlik şəbəkəsi. Təmizliyi bizə etibar edin. Əlaqə ulduz 0077.